Sponsorlar: Bayraktar Grup Sağlık Turizmi, Türkiyədə müalicə, Zeytun bağları yağı, təbiətimizin sovqatı. Salam demə qadın kanalının izləyiciləri, bugün də sizin üçün yepyeni bir mövzu hazırlamışam. Xüsusilə yay aylarında hər birimizin problemidir. Ayaqlarımız ayaqqabının içərisində çox qaldığı üçün, hava da isti olduğu üçün tərliyir və bu göbələk yaradır, bir sıra problemlər yaradır, eyni zamanda da qoxu yaradır. Bu qoxudan necə qurtulmaq lazımdır, onun reseptini verəcəm sizlərə və eyni zamanda bunu deyim ki, bu reseptlə təkcə ayaq qoxusunu deyil, ən çox tərləyən bölgələrinizə də tətbiq eləsəniz, qoxudan qurtulmuş olacaqsınız. İctimai yerlərdə və qonaq gedəndə ayaqqabıları soyunarkən yayılan pis qoxu adamın özünü və ətrafındakıları çox narahat edir. Bu səbəbdən çox vaxt gözlənilmədən çağrıldığımız qonaqlıqlardan da imtina etməli oluruq. Əgər bununla mübarizə aparılmasa, bu iş sizi hər yerdə müşayiət edəcək və ətrafdakılarla münasibətinizi korlayacaq. Ayaqlarınızı hər zaman yumağınıza və onlara qulluq etməyinizə baxmayaraq pis qoxu gəlməyə davam edirsə, onunla necə mübarizə aparmalı? Nə etmək lazımdır? Deməli, Qadın kanalı bununla mübarizə üçün resepti sizlərə təqdim edir. Bütün apteklərdə olan, çoxumuzun tanıdığı ucuz bir dərman furasilin alın və bu resepti istifadə edin. Lazım olanlar furasilin, ilıq su və vanna. Hazırlanması: 2 həb götürün, onu əzib 2 litr suda həll edin. Ayaqlarınızı 15 dəqiqə bu ilıq suda saxlayın. Sonra çıxarın. Ancaq silməyin. Qoyun özü qurusun. Bu proseduru 2-3 dəfə etsəz, ayaqlarınızın tərləməsi və pis qoxusu bir dəfəlik yox olacaq. Qeyd edim ki, eyni məhlulla pambığı isladıb, qolaltı və bütün tərləyə biləcək bölgələri silin. Bu üsul dəfələrlə sınanıb və sınayanlar da razı qalıb.